hər dəqiqə alazanın səsi, tüfəngin səsi gəlirdi. Çətin günlər yaşanılırdı. Dedilər, heç olmasa bir toy eləyək, havamız dəyişsin. Mənim öz sinif yoldaşım var idi, Qarmonuzda. Ondan 3 ay əvvəl onun toy olmuşdu. O da belə bugün səhər deyirdi, biz də toy eləyirik. Elə gəldi, yanvar ayına düşdü. Musiqiçiləri o saxlamışdı, musiqiçilər oradaydı, kəndimizin uşaqları idi. Olmayan əzab, əziyyət gəldi Xocalıların başına. Zulüm gəldi, zulüm. Xocalı zuluma tabi oldu. Xocalıda çox əsirlər düşdü, çox dəhşətdi. Bəli, biz onları elə bir ki, həmişə televizorda görərdik o vəhşilikləri. Onun gözlərimizin qabağında oldu. Bizdə foto deyilən bir əliş var idi, foto əliş deyirdik həmisə ona. O kişi gəlib bizim şəkilləri, toz şəkillərini çəkdi. Sonra bu hadisə baş verəndə, yenə dediyim kimi, çox çətin idi də vəziyyət. Hər kəs bilirdi, elə bilirdi ki, hər an nəsə ola bilər. Ayrı bizdən heç nə, heç kim götürməyə nəyimiz yox idi. Bir dənə ancaq, məsələn, sənət və yaxud da pul əşyə varsa belə. Onu da sumkada asırdıq yaxındakı. Götürən vaxtında elə, nəsə olsa elə onu götürək də, əlimiz üstümüzdə olsun, kimliyimiz, pasportumuz üstümüzdə olsun. Bu da bu kişi də onu götürsün, öz sumkası əvəzinə fotoaparat sumkasını götürüb bilmədən. Xəbərimiz yox idi o şəkillərin bura gəlməyəndə, kişi gətirməyənə qədər. Sonra gəldi, bizə göstərdi ki, sizin şəkilləri çıxartmışam, budur.